Avqustun 19-u dünyada Beynəlxalq Humanitar Yardım Günü kimi qeyd edilir. Bugün BMT tərəfindən 2008-ci ildə təsis edilib. İlk dəfə 2009-cu il avqustun 19-unda qeyd olunub. Bugün BMT tərəfindən 2008-ci ildə təsis olunan və 2009-cu ildə avqustun 19-unda qeyd olunan Beynəlxalq Humanitar Yardım Günü bu tarix ehtiyacı olan insanlara humanitar yardım göstərərkən həyatını itirənlərin xatirəsinə həsr edilib. BMT baş katibinin xüsusi nümayəndəsi Sergio Viare Mello da onun İraqda yardım missiyasında çalışan 21 həmkarı 2003-cü ilin avqustun 19-unda Bağdaddakı Kanal Oteldə kamikazesinin özünün patlatması nəticəsində həlak olublar. Bu tarix məhz onların xatirəsini anmaq üçün qurum tərəfindən xüsusi olaraq seçilib. Dünyada qarşı durma müharibələr 68 milyondan çox insanın doğma yurtlarından didərgin düşməsinə, evsiz qalmasına səbəb olur. Uşaqlar, kişilər məcburi olaraq silahlı qruplara cəlb edilir, qadınlar təcavüzə, istismara məruz qalırlar. Humanitar yardım fəalları dünya miqyasında milyonlarla insanın həyatını qurtarmaq üçün köməklərini əsirgəmirlər. Onlar münaqişə zonalarında təbii fəlakətlərin baş verdiyi ərazilərdə yardıma ehtiyacı olanlara köməyə tələsir, bəzən həyatlarını riskə atırlar. Belə ki, 700-dən çox humanitar yardım işçi həlak olub ya ölümlə üz-üzə gəlir. Humanitar yardım qrupları aclıqdan, müharibələrdən, cinsi ayrı seçkilik şiddətdən, təbii fəlakətlərdən əziyyət çəkənlərə, o cümlədən qaçqın, məcburi köçkünlərə, uşaqlara, təmiz suya ehtiyacı olanlara kömək əllərini uzadırlar. Təbii fəlakətlərdən əziyyət çəkənlərinin insanların sayı son 10 ildə daha da artır. Hər il təxminən 211 milyon nəfər təbii fəlakətlərin mənfi təsirinə məruz qalır. Dünyada əhali sayının, iqtisadi böhranın, ekoloji sağlamlıq problemlərinin, aclıq dərəcəsinin, müharibə və təbii fəlakətlərin çoxalması, qiymətlərin bahalaşması humanitar yardım işçilərinin fəaliyyətinin önəmini daha da artırır.